Salam uşaqlar, bugün 2-ci sinif riyaziyyatdan səhifə 92-ni birlikdə işləyəcəyik. Mövzumuz eyni sayda əşya qrupları üzrə davam edir. Mövzumuza keçid etmədən öncə hazırlıqlarımız haqqında qısa məlumat verək. Fərd və qrup şəklində hazırlıqlarımız mövcuddur. Əlaqə nömrəmiz 055-67-55-95. İnstagram hesabımız ibtidai altdan 2 xət, sinif altdan 2 xət, hazırlıq altdan 2 xət. İnstagram hesabımızda izləməyi unutmayın. Uşaqlar, deməli, keçid edək birinci tapşırığımıza. Deyir ki, şəkildə verilənləri eyni sayılı qruplara ayırın, ümumi sayın eyni toplanları cəmi şəklində yazın. Uşaqlar, deməli, burada gülünə bizə nümunə verib, hər qrupda 2 gül var, 4 qrup gül var və toplayıb da 4 dənə 2 toplanmışdır. Bu şəkildə qeyd edib. Burada da uşaqlar, deməli, eyni sayda hər qrupda 2 gül var, 4 qrup gül var. Tərsinə yazdılar bunu. Deməli, hər qrupda 4 gül var, 2 qrup gül var və bu şəkildə yazmalı idilər. Aha. Deməli, uşaqlar burada biraz texniki səhv olubdur. 2 dənə 4 toplanmışdır, düzdür, amma burada 4 üstə gəlinsin 4 olmalı idi. 2 dənə 4 olmalıydı. Biraz texniki səhv olubdur. Keçirik uşaqlar, biz tapşırıq, deməli, birin özümüz edəcək. Nümunə üstündə danışdıq, indi isə tətbiqə keçək. Deməli, uşaqlar, birinci hissəsinə bizə verib də alma. Gəlin, birinci almaları sayaq. 2, 4, 6, 8, 10. 10 dənə alma var. Gəlin, elə biz bunu, deməli, 2-2 ayıraq qruplara. Hər qrupda, deməli, 2 alma var. Onu 2-yə bölən nə eləyəcək? 5. 5 qrup alma var. Gəlin, belə yazaq. 5-dən 2-ni toplayaq. 4 və 5. 2 üstə 2. Deməli, 5-dən 2 yazdıq. Bərabər 2-nin üstə 2, 4. 4-dün üstə 2, 6. 6-nın üstə 2, 8. 8-nin üstə 2, 10. Deməli, alma. 10 alma. Burada nə deyir? 4 dənə 2 toplanmışdır. 5 dənə 2 toplanmışdır. Toplanmışdır. Bunu bu şəkildə yazdıq. İndi bunu, axı, bizdə yuxarıda veribdir 2 variantla. İndi bunu, uşaqlar, biz başqa bir şəkildə də eləyə bilərik. Də necə eləyə bilərik? Deməli, tərsinə 2 qrup eləyərik. Hərəsində 5 dənə olar. Gəlin, ikinci hissəsi kimi yazaq bunu. Deməli, hər qrupda, bu birincinin ikinci hissəsidir. Hər qrupda, deməli, 5 alma, 2 qrup alma, qrup alma və uşaqlar nə edəcək? 5, üstə gəlinsin 5, bərabərdir 10 alma, 10 alma. Deməli, 5-dən 2 dənə, 2 dənə 5 toplanmışdır. Toplanmışdır. Aha, deməli, bu birincinin 2 hissəsi. Deməli, bizə 2 üsulla eləməyi nümunə göstərmişdi. Biz də o şəkildə elədik. Bir hər qrupda 2 alma, 5 qrup alma var. 5-dən 2-ni topladıq, 10 alma. 5-dən 2 toplanmışdır. Hər qrupda 5 alma var, 2 qrup alma. 5 üstə 5 bərabərdir 10. 2 dənə 5 toplanmışdır şəkildə yazdıq. İndi gəlin, armudları sayaq. Aha. 2, 4, 6, 8, 10, 12. Aha. Deməli, 2, 4, 6, 8, 10, 12. Deməli, 12 dənə almadısa, gəlin ilə hərəsin 2-yə eləyək. Hər qrupda 2 armud. Aha. Sonra, deməli, neçə qrupu eləyir? 12-ni, deməli, 12-də neçədə nə ki var? 6. 6 qrup, deməli, armud. Armud. 6-dən 2-ni toplayırıq. 2 üstə 2 üstə 2 üstə 2 üstə 2 üstə 2. 2, 4, 6, bəli. 2 üstə 2, 4, 4-dün üstə 2, 6, 6-dün üstə 2, 8, 8-dün üstə 2, 10, 10-dün üstə 2, 12. 12 armud. Aha. Altından da yazmalıyıq, deməli, neçə dənə?
6 dene 2 toplanmıştır. Toplanmıştır. Aha. İndi keçirik uşaqlar bunun ikinci hissəsinə. 2-nin ikinci hissəsinə də belə deyək. Bunu da istəyirsiniz qabağına gəlin elə bir yazaq. Qarışdırmayaq deyə. Aha. İndi nə yazacağıq? Deməli hər qrupda 6 armud. Yerlər dəyişirik. Deyə bir uşaqlar qrupla dənənin yerini dəyişirik. 6 armud, 2 qrup armud. Aha. Deməli 2 dənə 6 toplayacaq. 6 üstə 6 bərabərdir 12 armud. Deməli 2 dənə 6 toplanmışdır. Deməli 2 dənə 6 toplanmışdır. Çünki 2 qrupda 2 qrup armud var, 2 dənə 6, bəli 2 dənə 6 toplanmışdır şəklində yazırıq. Keçəcəyik indi bunun 3-cü hissəsinə limonlara. Və uşaqlar tapşırıq 1-in 3-cüsünə baxırıq. Limon şəkilləri sayırıq. 2 deməli 4 6 6 dənə limon. Hər qrupda deməli 6 dənə limonu necə bölə bilərik? 6-da 2 neçə dəfədir? 3 dəfə. Deməli hər qrupda 2 limon var. 6-nı 2-yə böldük 3. Deməli qrup limon. Sonra nə edirik uşaqlar? 3-dən 2-ni topluyuruq. Üstə 2 bərabər. 2 üstə 2, 4. 4-ün üstə 2, 6. 6 limon. Limon. Aha. 3 dənə 2 toplanmışdır. Toplanmışdır. Aha. Deməli, ikinci versiyada belə yaza bilərik. Deməli, hər qrupda yer dəyişməyəcək də, deməli, 3 limon var. 3 limon var. 2, deməli, qrup limon. Deməli, 2 qrupda hərəsində 3 dənə, 3 üstə gəlinsin, 3 bərabərdir. 6 limon. 6 limon, 3 üstə 3, 6 elədim uşaqlar. Neçə dənə 3 toplanmışdır? 2 dənə 3 toplanmışdır. Uşaqlar, tapşırıq 1-in 3-cü hissəsindən bu qədər. Uşaqlar, baxırıq tapşırıq 2-yə. Deyir ki, qrupların sayını dəyişmədən eyni saylı qruplar yaratmaqla şəkilləri yenidən çəkin və yeni şəkillərə görə yazılışlar tamamlayın. Uşaqlar, biz şəkillər çəkməyəcəyik, amma yazılışlar tamamlayacaq. Deməli, birinci qrupda neçə qrup alma var? 1, 2, 3, 4, düzdürmü? İndi gəlin ümumi alma sayını tapaq. Deməli, 4 qrup alma. Gəlin yazaq. 4 qrup alma. Aha, hərəsində gəl ümumi sayaq, sonra 2, 4, deməli 4-ün üstünə 3, 7, 7-ün üstünə 2, 9, 9-un üstünə 3, 12. Cəm alma sayı neçədə nədir uşaqlar? Cəm 12 alma. 12-ni də böləcəyik uşaqlar 4. Böləcəyik deyəndə ki, gəlin belə deyək də. 12-də neçə dənə 4 var? 3 dənə. Hər qrupda deməli 3 alma. Hər qrupda 3 alma. Deməli 4 dənə də qrup var. 3 üstə 3 üstə 3 üstə 3. 3 üstə 3 elədi 6, 3 üstə 3 elədi 6, 6 üstə 3 bərabərdir 12 alma. Ya da ki, uşaqlar, baxın, belə yazmaq olar. 3 üstə 3, 6 üstə 3, 9 üstə 3, 12 alma. Hər qrupda 3 alma oldu. Deməli, dənə toplanmışdır. Deməli, 4 dənə 3 toplanmışdır. Uşaqlar, birinci hissəsi bu qədər. Belə bu şəkildə yazılacaq.
Keçəcək indi ikinci hissəsinə. Bəli, 4 qrup oldu, 12 alma idi. Aha, bu şəkildə yazdıq. İkincidə uşaqlar, baxırıq ki, 3 qrup. Hər birində deməli, yazırıq 3 qrup alma. Gəl almalar ümumi sayını tapaq. Cəm alma nə qədərdir görək. Deməli, birincidə 5 dənə, ikincidə 6 dənə. 5-də 6, 11, üstdə 4, 15. 15 alma. Aha. İndi uşaqlar, 15-in içində 3 dənə nə olar? 5. Deməli, hər qrupda 5 alma. Deməli, 3 qrupdur, düzdürmü? 5 üstə 5, üstə 5. Bərabər 5 üstə 5, 10, 10 üstə 5, 15 alma. Nəyəcəyik sonra? Neçə dənə? Deməli, 3 dənə 5 toplanmışdır. Toplanmışdır. Uşaqlar, deməli, 3 dənə 5 toplanmışdır. Bu şəkildə yazacaq. Bəli, 3 qrup olmalı idi. Cəm alma sayını tapdıq ki, 15 almadı. 15-in içində 3 dənə var. Tapdıq ki, 3 dənə 5 var. Və uşaqlar bu şəkildə olacaq. Uşaqlar, tapşırıq 2-dən də bu qədər. Uşaqlar, baxırıq tapşırıq 3-ə. Deyir ki, limonları eyni sayılı qruplara ayırmaqla şəkilləri yenidən çəkin. Uşaqlar, birincidə görürük ki, deməli, 3 dənə qrupdur, hərəsində 2 limon var. Düzdürmü? 2, 4, 6. Cəm limon sayı 6-dır. 6-da uşaqlar bu 3 qrupa ayırıb hərəsində 2 dənə. Gəlin, biz 2 qrupa ayıraq, hərəsində 3 dənə olsun. Deməli, belə çəkək qrupun şəkli. 1, 2, 3, 1, 2, 3. Bu da olsun limonların sayı. 3, 3, 6 elədim uşaqlar. Deməli, aha, amcaq elə deyir, eyni sayı qruplar, amma şəkil elə deyir uşaqlar, şəkillər çəkin. Biz də 6 dənə limon idi, 2 qrupa ayırdıq, burada 3 qrup idi, biz 2 qrup elədik, hərəsində 3 dənə, 3 dənə elədik. Deməli, ikinci şəkilə baxırıq ki, 2, 4, 6, 8. Deməli, uşaqlar, cəm 8 dənə limon var, 4 dənə qrup var. Gəlin, indi biz bunu hərəsində 4 dənə olanla çəkək. 1, 2, 3, 4, 2 qrup ayırırıq. 1, 2, 3, 4. Deməli, yenə də 8-dən oldu mu limon? Bəli, 4 üstə 4 də eləyəcək. 8, gəlin uşaqlar, belə yazaq bunu. 3 üstə 3 bərabərdir. 6 limon. Limon, belə yazın demir, biz yenə də yazaq. Burada da 4 üstə gəlinsin, 4 bərabərdir. 8, deməli, limon. Limon. 2, 4, 6, 8. Deməli, əsas odur ki, uşaqlar, içindəki say eyni olsun. 3 bunda, 3 bunda, 4 bunda, 4 bunda şəklində yazdıq. Ancaq deyilir, şəkil çəkin, biz də şəkil çəkdik. Toplamanı isə yadımızda qalsın deyə yazdıq. Keçin uşaqlar tapşırıq 4-də. Deyir ki, qrupların sayını, hər qrupdakı əşya sayını dəyişməklə yeni şəkillər çəkin və ümumi, deməli, sayı müxtəlif cür tapın. Burada uşaqlar bizə nümunə veribdir. 2, 4, 6, 8. Deməli, 2, 2 toplayıb, 2 üstə 2, üstə 2, 4 dənə qrup var, hərəsində 2 dənə. Sonra bu şəkildə verib, sonra 4 dənə 2, bərabərdir 2 dənə, 4, bərabərdir 8. İndi uşaqlar, biz bunu yazacaq. Deməli, neçə dənə qrup var? 4 dənə, hərəsində 2 dənədir, 3 dənə. Deməli, 3 dənə, 4 dənə 3-ü toplayacaq. 3 üstə gəlsin, 3 üstə gəlsin, 3 üstə gəlsin, 3. 3 üstə 3 uşaqlar nə eləyəcək? 6 üstə gəlinsin. 3 üstə 3, 6. Aha, 6-ın da üstünə uşaqlar 6 gələndə nə eləyəcək? Burada da elə 12 eləyəcək, burada da 12 eləyəcək. Deməli, bu şəkildə yazdıq. Deməli, hər 4 dənə qrup idi, hərəsində 3 dənə, 3 üstə 3 üstə 3 belə yazdıq. Bir də ki, 2 qrup şəklini göstərdi, belə yazdıq. Deməli, altından yazmalıyıq. Neçə dənə 3 oldu? Deməli, 4 dənə 3 bərabərdir. 2 dənə 6. Deməli, bəli.
Bərabərdir 8 yazırdıq. Bərabərdir 12. 12. Bəli. Deməli 4 dənə 3 bərabərdir. 2 dənə 6 bərabərdir 12-yə. Uşaqlar tapşırıq 4-dən də. Deməli bu qədər. Bəli. Bu şəkildə yazmalıydıq. Tapşırıq 4-dən də bu qədər. Bugünkü dərsimizdən bu qədər. Kanalımıza abunə olmaq, videomuzu bəyənmək və videomuzu öz sinif yoldaşlarınızla, dostlarınızla paylaşmayı unutmayın. Növbəti dərslərimizdə görüşənə qədər. Hələlik uşaqlar.